Irregular verbs qaydasız feillərin keçmiş zamanı necə düzəlir? Demək, qaydasız feillərin keçmiş zamanı kökdən dəyişməklə düzəlir. Yəni biz artıq burada heç bir şəkilçi əlavə etmirik, yalnız həmin feilləri əzbərləməliyik. Və əzbərləyəndə orada birinci sırada indiki zamandır, ikinci sırada keçmiş zaman olur, üçüncü sırada isə past participle, yəni digər zamanlarda işlənən formadır, o hələ bizə lazım deyil. Yalnız feillərin demək ikinci sırasını, ikinci formasını öyrənməliyik. Və bu zaman cümləmizin quruluşu bu şəkildə olacaq. Yenə də ilk öncə mübtəda gələcək və ondan sonra feil gələcək. Feilin isə dediyimiz kimi ikinci forması gələcək. Çünki birinci forması indiki zamandır, ikinci forması isə keçmiş zamandır. Mübtəda və feil, feilin ikinci forması. Məsələn, our lesson began at 8 o'clock yesterday. Bizim dərsimiz dünən saat 8-də başladı. Began keçmiş zamandır. Əslində began indiki zamanı begindir bildiyimiz kimi. Ancaq biz indiki zamanda yox, keçmiş zamanda işlətməliyik. Bunları da yalnız əzbərləmək lazımdır. Our lesson began at 8 o'clock yesterday olacaq. İnkar formada yenə də ilk öncə mübtəda, daha sonra did not, qısa forması didn't və ondan sonra feil gələcək. Burada da feil artıq indiki zamanda olacaq. Nəyə görə? Çünki cümləmizdə yenə də did var. Dediyimiz kimi, əgər cümlədə did varsa, demək ki, cümlənin keçmiş zaman olduğunu artıq did özü göstərdi. Artıq ikinci bir feilə ehtiyacımız yoxdur ki, həmin feil də keçmiş zamanda olsun. Bir dənə keçmiş zaman bizə bəsdir. Demək, feilimiz indiki zamanda olacaq. Bu cümlənin keçmiş zamanı bu şəkildə olur. Our lesson began at 8 o'clock yesterday olacaq. Our lesson didn't begin at 8 o'clock yesterday. Gördüyümüz kimi buradakı began burada ikinci cümlədə, inkar cümləsində begin şəklində oldu. Çünki burada didn't işlənibdir. Sual formasında cümlənin əvvəlində did işlənəcək, daha sonra mübtəda və ondan sonra yenə də feil gələcək və feilimiz də yenə də indiki zamanda olacaq. Çünki artıq cümləmizdə did var. Our lesson began at 8 o'clock yesterday olacaq. Did our lesson begin at 8 o'clock yesterday? Begin oldu, çünki did var. Artıq cümlədə keçmiş zamanı göstərən köməkçi feilimiz var. Və daha sonra xüsusi sual cümlələrimiz var. Xüsusi sual cümlələrimiz, yəni cümlənin əvvəlində müəyyən sual əvəzlikləri işlənə bilir. Məsələn, where, why, how və s. Burada bir-iki nümunə vermişəm. Where did you go yesterday? Yenə də did olduğu üçün feilimiz go şəklində, yəni indiki zamanda oldu. Və burada diqqət edək nəyə? Ki, xüsusi sual cümlələrimizdə əgər cümlənin əvvəlində artıq sual əvəzliyi varsa, yəni who, what, where, how və s. yəni bu tipli sual əvəzliklərimiz varsa, onlar birinci gələcək, onlardan sonra did işlənəcək. Yəni, əgər onlar yoxdursa, bəli, birinci did gələcək. Amma onlar varsa, birinci həmin sual əvəzlikləri gələcək, kim, nə, hara, necə və s. və onlardan sonra did işlənəcək və cümlənin ardı elə olduğu kimi qalacaq. Mübtəda və feil. Where did you go yesterday? Cavabda isə I went to the cinema və ya və s. Fərqli formalarda cavab ola bilər. Burada diqqət edəcəyimiz məqam odur ki, cavabda artıq feilimiz go-nun keçmiş zamanı olacaq. I went. Nə üçün keçmiş zamanda? Çünki burada artıq köməkçi feil yoxdur, did yoxdur və cümləmizin keçmiş zamanda olduğunu göstərmək üçün feilin özünü keçmiş zamanda işlətməliyik. I went to the cinema. Və ya when did she talk to Ali? Yenə talk oldu indiki zamanda və eyni zamanda didi işlətdik when-dən sonra. Yəni buna diqqət edək. When sonra did gələcək. Cavabda she talked to Ali yesterday. Talk qaydalı olduğu üçün indiki keçmiş zamanda id əlavə olunacaq. She talked to Ali yesterday.